Vaqif İbrahimoğlu sənətə aktyor kimi gəlsə də, hətta bir müddət gənc tamaşaçılar teatrında çalışsa da, fikrə, sözə, oyuna həssaslığı, ən əsası teatra sevgisi onu rejissorluğa gətirməyə bilməzdi. Çünki onun mətndə duyduğunu heç kim görmürdü. Не буду есть. Не буду спать. Всему научусь. Берем сюда режиссера. И тогда посмотрим. Вот тогда спектакль и начнется. O həm də yenilikçi idi. Hələ Sovet dövründə çoxlarının eksperiment sözünü deməyə çəkindiyi bir dönəmdə Vaqif İbrahimoğlu o vaxtki Azərbaycan Teatr Cəmiyyətinin, indiki Azərbaycan Teatr Xadimləri İttifaqının nəzdindəki eksperimental teatr studiyasının bədii rəhbəri kimi ürəyinə yatan piyesləri öz ruhu ilə diriltdi. Amma və lakin o bununla kifayətlənə bilməzdi. Onun uzun illər teatr sənətində açdığı cığır 1989-cu ildə böyük yux yoluna çevirdi. Yux mərasimi çox-çox əski çağlarda, əski türklərin əski bir teatrosu. Vaqif İbrahimoğlu yaratdığı yux teatrında ənənəvi səhnə vermədi. Çünki o, oyun göstərmək fikrindən çox uzaq idi. Ustad rejissor fikirlərini sadəcə tamaşaçılarla bölüşürdü. O, teatrına ilk olaraq salam söylədi. Bizim halımızdan soranlara Rejissor həm də Mən Məhəmməd Füzuli deyib tələbələri ilə birlikdə dahi şairin qəzəllərinə səhnə ömrü bağışladı. Hətta Kafkaya salam söyləməyi də unutmadı. O, yux teatrının kiçik səhnəsinə dünyanı sığdıra bildi. Elə ona görə də orada tək yetirmələri deyil, hər kəs ruhu rahatlığını tapırdı. Onlar şallağı yadlarından çıxarıblar. Heybətməz. Heybətməz indi Xudayar bəy, şallaqla elm olmaz. Bunu nə Pestalozzi, nə Kamenski, nə də Uşinski məqbul saya bilməzdilər. Adam gərək özü qana ki, uçeni, svet, nə uçeni, tıma. Yaşasın, canab, uçidir. Vaqif İbrahimoğlu kino lentində qəm pəncərəsində Xudayar bəyin gözü ilə baxsa da, ömür lentində yux məktəbinin müəllimi idi. İndi onun tələbələrinin çoxu müxtəlif teatrlarda çalışsa da, yux, həmin yux olmasa da, amma hər yuxçu özündə Vaqif İbrahimoğlu işığının zərrəsini yaşadır. Şimdi izninizlə oyunumuzu davam edək. Müəllimin ruhuna ehtiramla. Ülvi Heydərova, Mədəniyyət Xəbərləri.